Sosial şəbəkələrdə avtomobil sürücüsü ilə bir xanım arasında söyüş söymək üstündə düşən dava sürətlə tirajlanır. Belə ki, yeraltı dayanacaqda çəkilən video görüntüdə xanımla söz savaşına girən şəxsin Azərsu ASC-nin sədr müavini Seymur Seyidov olduğu iddia edilir. Bakovis Oxuaz istinadən xəbər verir ki, videoda sözü gedən vəzifəli şəxslə yanaşı xanım da etikadan kənar ifadələr səsləndirir. Mübahisə çərçivəsində vəzifəli şəxs Honda markalı dövlət nömrə nişanlı avtomobil ilə xanım aid olan avtomobili vuraraq oradan uzaqlaşır. Yayılan video görüntülərlə bağlı Azərsu ASC-yə sorğu ünvanlanıb. Qurum mətbuat xidmətində mövzu ilə əlaqədar ünvanlanan sorğuya cavab verməyib.